Aziz Güney Azərbaycanlılar, hər vaxtınız xeyir olsun. Dünyanın hər yerində siz ümidim var ki, xoş ləhzələr sizi gözləyir. ANTV Aznews televiziyonundan bir daha sizə qonaq gəlmişik və Sayın Nəvvab Kərimli bəy ilə bir sıra məsələləri burada araşdıracaq və söhbətlərimiz olacaq. Sayın Nəvvab Kərimli mühəndisi sistemlər üzərinə araşdırmacı dostumuzdur ki, demək olar ki, bu seçimlər məsələsini yaxından təqib edirik və Azərbaycanın gündəmi ilə ilgili çox dəyərli sözləri və fikirləri vardır və mən özəlliklə bugün Sayın Nəvvab bəyi dəvət elədim ki, gəlsinə proqramımıza bir sıra məsələləri edə bilək, təhlil halətində sizin qulluğunuza çatdırıq. Xatırlatmalıyam ki, dəyərli dostlar, biz əgər seçimləri incəliyirik, təhlil eləyirik, kimsəni təbliğ və ya kimsənin əleyhinə burada danışmaq istəmirik və ya kimsəni oy verməğa və ya verməməğa da ayrıca təşviq eləmirik. Yəni, özünüz biləsiniz. Amma biz təhlilimizi irayə vermək zorundayıq. Həm bir televizyon olaraq, həm də araşdırmacılar olaraq təhlillərimizi sizə sunmaq zorundayıq. Nəvvab bəy, xoş gəlibsiniz. Buyurun, bizi izləyənlərinə sələm ki, bəhbəl edin. Tamamən mövzuya giriş yapın. Salamlar, hörmətli Qadil bəy. Çox-çox təşəkkür edirəm televiziyona və proqrama dəvət etdiyiniz üçün. Buradan da bu mikrofondan istifadə edib bütün Azərbaycan millətini və İranda yaşayan bütün türkləri salamlayıram. Xoş gəldiniz bir daha. Çox sevinirəm ki, sizi bugün özəl proqramımızda gördük, özəl müsahibəmizdə gördük. ANTV Aznews özünün vəzifəsi olaraq çalışır ki, özəlliklə gündəm məsələlərdə Azərbaycanın hər şəkildə qarşısında olan məsələlər üzərinə araşdırmacılar çağırsın, siyasi şərhçilər çağırsın və ya siyasi şəxsiyyətçiləri, partiya başqanları və ya milli fəalları çağırsın və burada söhbət eləsin, fikirlərin inciləsin və təbiidir ki, xalqımıza doğru bilgiyi sağlamaq üzərinə öz çalışmaların yeridir. Çox sevinirəm ki, dəyərli dostlar, videolarımızı bəyənəsiniz, paylaşasınız ta bu milli fəallarımızın səsi daha çox millətimizin içində yayıla. Çünki bildiyiniz üzərə bizim milli bir televiziyonumuz olmadığı üçün sadəcə uydu vasitəsilə çalışırıq, çox çətinliklə o da xalqımızın genel kitləsinin içərisinə səzimizi çatdıraq. Onun üçün önəmlidir ki, bəyənəsiniz və paylaşasınız. Keçək mövzuya. Bildiyiniz kimi, dəyərli dostlar və məni izləyən seyircilər. Günlərdir ki, İranda bir vəlvələ vardır və bu Azərbaycan məsələsində doğrudan etkiləyən bir etkənlərdən biridir. Cumhurbaşqanlıq seçimləri keçilir və bu dəfə əlbəttə keçənki dəfələrə bənzər olaraq bir türk amma daha çox milli kimliyin üzərinə və ya həq, hüquq, ədalət üzərinə söyləmi olan bir şəxs kimin özünü göstəribdir. Tamamən nizam adamı olsa belə bu bizim milli fəallarımızın içərisində bir ümid kimin baxılır bir sıra vətəndaşların, bir sıra milli fəalların içində. Bir başqa baxış da budur ki, milli fəallarımızın içində biz kesinliklə bu oyunlara aldanmamalıyıq, biz öz yerimizi geyiləməliyik, qorumalıyıq və bu sistemin içində hər hangi bir məsələ bizim üçün olmaz. Və bir başqa baxış da var. Yenə də biz milli fəallarımızın içində ki, onlar da deyirlər, biz yaranan şəraitdən və mövqiyyətdən öz istifadəmizi aparmaq zorundayıq, öz istifadəmizi aparmaq durumundayıq və ya buna bir şəkildə bir füzə kimin baxmaq istəyirik. Hər halda bizim bugün özəlliklə mən Nəvvab bəydən istəyən beləncə bir sual soruşam ki, bizim Nəvvab bəy, Sayın Kərimli, milli kimliyimiz öncəliklə nədir?
Və bilirsiniz, yəni Azərbaycanlı olmaq və ya İranlı olmaq arasında genel xalq içinde bir tartışma gedir, bir söylem var, bir eylem vardır, bir meseleler vardır ki, insanlar yani çalışırlar bu pencereden özlerine bir yer tapsınlar. Yani biri var bu seçimlere veya herhangi bir meseleye İranlı penceresinden bakarsan şərait tamamen değişir. Ya da ki Azerbaycanlı bir Güney Azerbaycanlı penceresinden bakarsan yine şərait çok çok farklıdır. Siz buyurun, bu mesele, yani milli kimlik meselesi necə həll olmalıdır? Doğrudur, Qadir müəllim. Biz son zamanda bu seçkilərdə biraz vəziyyət çox, durum çox dəyişik bir durumdur. Yəni eyni zamanda ki bəzi biz aşamalardan keçmişik. Yəni biz bu son 40 ilin içində bəzi şeyləri gördük və hakimiyyət bizə necə yanaşır və biz hakimiyyətlə necə işbirliği yaparmışıq, ya ondan küsmüşük, ya başka bir yol devam etmişik. Onların hamısını biz denemişik buraya kadar. İmtihan eləmişik, yoxlamışıq buraya kadar. Ama siz vurduğunuz kimi bu dövrə biraz fərqlidir. Çünkü Ayı Pezeşkiyanın bizə, demək olar, bizə göre, bu milli hərəkətə göre biraz az olmuş olsa da yaxınlaşmaq bir şeyli görüşür. Bir, demək olar, bir onun bir siqnalları görüşür, ya millət tərəfindən, ya millətçilər tərəfindən. Amma qayıdım sizin sualınıza. Bu ki biz İran ya Azərbaycan məsələsi. Bu özünüz bilirsiniz çox dərin bir məsələdir. Ya bir televizyon danışığında bu demək olar yığışan bir məsələ deyil. Bunu həm ağır və həm dərin bir məsələdir və çox çox vaxt istəyir və böyük məndən daha demək olar alim insanlar istəyir ki oturalar bunun mövzunun üstündə danışalar. Amma çox qısa mən öz nəzərimi bildirmək istəyirəm. Bilirsiniz tarix boyu biz əslab əskidən danışsaq bizim Azərbaycan ya demək olar ilk başdan biz Xəzər İmperatorluğundan danışsaq ki Qərbi Göytürk İmperatorluğuna bağlı bir imperatorluğudur. Biz o zamandan başlasaq, biz görürük ki tarixdə o aşamalar, yani tarix bize yakınlaştıkça, tarix geçtikçe bize yakınlaştıkça görürük ki burada Türk unsuru her zaman demək olar tarixdə iz qoyubdur ve demək olar bir devlet yaradıbdır. Bu çok önemlidir. Bilirsiniz biz birden gelirsiniz görürsünüz ki Türk diyende mesela Türkmenleri de değiller, ya mesela Kazak, Kırgız falan bunları da değiller, ya indiki Türkiye Cumhuriyeti'ni de değiller. Ama bakın ben özüm bunu düşünürüm ki tarih başlayanda, yani Türk tarihi Azerbaycan'dan başlayanda sorulardı ki bu tarih, bu Türklük dirçəlir və yayılır. Necə? Məsələn, biz görürük ki, Xəzər xaqanlığında çalışan sərkərdə Doqaqdır. Doqaq kimdir? Səlcuqların babasıdır. Yani bu Səlcuqların babasından başlayan Türkmen deyilən bir hakimiyyət zaten Azərbaycanda becərilmiş bir sərkərdədir və Azərbaycan hakimiyyətində, ya Xəzər xaqanlığında, Xəzər demək olar imperatorluğunda yaşayıp ve güçlenen ve büyüyen bir sərkərdədir ve onun ailesi ve onun neveleri gelir bütün Orta Asya'da ve İran'da ta demək olar Asiya-yı Səğir ya küçük Anadolu'ya kadar hakimiyet kururlar ve daha ondan sonra da bizim biz baksanız görürsünüz ki biz Səlcuqlardan sonra hansı hakimiyet ki İran'da gelibdir, bunlar birbirisinin hakimiyyətində dərs almış bir insanlar, eğitim almış bir insanlar. Biz öz dilimizce deyirik, demək olar ki, farsçada karamız deyirik. Yani görürsünüz ki, eğer Doğak Xəzərlərə, Xəzər xaqanlığına bağlıdır ve ondan sonra başlanan Səlcuqlu imperatoru ve ondan sonra görürsünüz mesela Xarəzmşah gelir. Xarəzmşahlar da bunlar da Səlcuqluya bağlıydılar ve orada büyümüş, orada
dövlətçilik məfkurəsini sahiblənmiş bir insanlarla ki, gəlirlər Xarəzmşahlı ya demək olar Xarəzm imperatorluğu qururlar və daha sonrası biz yavaş gəlirik, yaxınlaşırıq ki, məsələn Səfəvi dövlətinə ya Qacar dövlətinə ya Afşar dövlətinə biz bunların hamısını görürük ki, bunlar hamısı bir-birisinə bağlı bir silsilə mərativdirlər. Yəni hətta məsələn ortada düzdür biraz o gərgin bir durum oldu Teymur və demək olar Moğol istilasında. Amma yenə də buna rəğmən biz Moğolları öz içimizdə alıb onları becərdik. Yəni öz kültürümüzdə və öz fərhəngimizdə qata bildik bunları və eyni zamanda Teymurun buraya gəlməsi və Anadoluya gəlməsində də biz yenə də Teymurla işbirliyimiz olubdur. Əlbəttə o bir Ağqoyunlu və Qaraqoyunlu zamanında baxsaq Ağqoyunlular demək olar Teymurla işbirliyi yapardılar, amma Qaraqoyunlular yoxsa Osmanlı dövlətinə çox meyilli idilər. Amma sözü bunu burada qısaltmaq gərəkir, özətləşdirmək gərəkir ki, bizim burada tarix baxımından bizim burada Azərbaycan ya İrandan daha önəmli Türk və dövlətçilik məfkurəsidir. Düzdür, məsələn, tarixdən danışanda bizim İbn Hoqula gedəndə ən azı 1000 il bundan öncə tarixdə coğrafiya olaraq Azərbaycanın adı vardır, amma görürsünüz orada nə İranın adı vardır, nə bugünkü Türkiyənin, nə demək olar bugünkü Orta Asiyada olan ölkələrin, olsun Qazaxıstan, Qırğızistan, hər hansı bir ölkə, Türkmənistan, yoxdur, belə bir şey yoxdur İbn Hoqulun tarixində və bu tərəfdən də onun yanısıca divan-ı lüğatı Türkdə. Orada da görürsünüz o xəritəyə baxınca orada Azərbaycanın adı vardır, amma İran deyə bir şey yoxdur orada. Yəni mən bunu belə düşünürəm ki, tarixə baxanda həm coğrafiya baxımından, həm də etnik baxımından ilk öncə Türk vardır və eyni zamanda da Azərbaycan vardır. Daha sonra bu İran deyə ya hər şey, belə bir İrançılıq ya İran adı deyilincə bunlar hamısı çox son zamanlara qayıdır. Yəni bizim o bizə yaxın zamanlara qayıdır. Biz tarixdə belə bir şeyləri görə bilmirik. O bizim öz mənbələrimizə görə də, yəni o Ərəb qaynaqlarına və Şərq qaynaqlarına görə. Yoxsa əgər biz gedək orientalistlərin qaynaqlarına baxanda görürsünüz ki, İranı məsələn haralara aparırlar. Bu bizə çox önəmli deyil. Mən burada çox maraqlı ola bilər ki, rəhmətli Elçi bəyin sözünü bir daha da burada vurğulamaq istəyirəm ki, biz hər zaman tarixi özümüz yaratmalıyıq və özümüz öyrənməliyik və özümüz bilməliyik və bunu özümüz xalqımıza yetirməliyik. Yoxsa ay başqaları Rus yazan tarixi ya orientalist Avropaçılar yazan tarixi biz əgər qəbul edirsək bu bizim demək olar yoxluğumuzu davam edən bir şey, yoxluğumuza varan bir şeydir. O yüzden ben hər zaman bunu düşünürəm ki, mən hər şeydən öncə, yəni Azərbaycanlı ya İranlı desək bundan daha öncə mən Türkəm. Və tarix boyu mən bir Türk olaraq hər zaman dövlət yaratmağa və milləti qorumağa və millətin rifahını qorumağa, milləti saadətə çatdırmağa düşünən bir millət olmuşam. Bunu biz hər nədən öncə biz bunu zehnimizdə qurmalıyıq ki, mən hər şeydən infiradi olaraq ya cəmi olaraq, yəni kollektiv olaraq ya cəmi ya individual olaraq bunu düşünməliyəm ki, biz düşünməliyik ki, biz hər şeydən öncə, hər nədən öncə, coğrafiyadan, tarixdən, hər nədən öncə mən Türkəm və hər zaman və tarix boyu və coğrafiyalar və çeşitli coğrafiya, müxtəlif coğrafiyalar, təkcə Azərbaycan yox. Bəlkə mən bunu biz burada tarix, bunların tarixçi ya Avrupaçı tarixçilərin deyincə Azərbaycan həmişə İranın olubdur. Amma əgər biz öz tariximizə doğru baxırsaq, doğru gözlə baxırsaq, doğru qaynaqları oxuyursaq, görürük ki, İran hər zaman Azərbaycanın o deyərlər cüz ilayən fəki olubdur. Və indi də mən belə düşünürəm ki, indi də biz bunu beləsini düşünməliyik. Baxın, son zamanlarda belə bir strateji oldu ki, əlbəttə
Bu strateji 1925'ten itibaren başladı. Yani o zamanki Türk hakimiyeti devrildi ve İngiltere hakimiyeti Fasları verdi. Yani o zamandan itibaren başlayanda bizim milli hareketimiz ya Türkçülüğümüz her zaman kısıtlaştı Azerbaycan bölgesine. Ya Şərqi ya Qərbi. Evet, Rıza Şah zamanı Şərqi Qərbi yok idi. Bütün o şeyden başlayarak, Azerbaycan'ın özünden başlayarak ta Save, ta ki Kirmanşah'a kadar Azerbaycan vilayeti adlanırdı. Daha sonra bunlar geldiler Azerbaycan vilayetlerini küçükleştirdiler ve böldüler. Ve son zamanda baksanız İran İslam hakimiyetinde de getirdiler neyin ediler? Getirdiler Azerbaycan Milli Hareketini ya İran'da olan Türkçülüğü. Getirdiler kısıtlaştırdılar İran'da olan Azerbaycan demolar, Azerbaycan ustalarını ve vilayetlerini ve ya Şərqi olsun ya Qərbi olsun nihayeti Erdəbil onun içine dahil olsun. Ama biz bunu düşünmeliyiz ki biz savaşı Azerbaycan'a yok, belki savaşı öz meydanlarına yani öz coğrafyalarına kadar uzatmalıyız. Çünkü biz savaşa ne lazım? Savaşa hem torpaq lazım, hem nüfus lazım. De. Bizim nüfusumuz ve torpağımız vardı tam Farsistan'ın göbeğinde. Çoğula Qaşqay milleti, Qaşqay Türkler ve Qaşqay kardeşlerimiz ve İsfahan'da ya siz gidin ta gidin Xuzestan'a kadar bizim yerli Türklerimiz vardır. Yani bunlar bu cür değiller ki, mesela Şah zamanı işsizlikten ya İran İslam hakimiyetinden sonra işsizlikten dolayı kaçtılar mesela Tehran'da iş tapmak için ya işlemek için Tehran'a gitsinler. Biz tarih boyu orada olmuşuz, Xuzestan'da olmuşuz, orada Avrupa demolar ordularıyla savaşmışı, Portakallarla, İngiltere'lilerle savaşmışı. Ta indiye kadar bu bir bugünkü veya dünenki bir tarih değil. Bu geçmişe bağlanan bir tarihtir. Bunu biz anlamalıyız ki bizim burada misyonumuz neydi? Yani bu tarihte ve bu coğrafyalarda olan misyonumuz neydi? Ben böyle düşünüyorum ki her zaman bizim misyonumuz her zaman buydu ki biz devlet yaradık. Devlet yaradık, milletimizi yaşadık ve milletleri koruyak. Bu indi bazen milletler de hatta ele olubdur ki bizim dinimiz dahil olmayıblar. Yani o kadar tesamüh olubdur, o kadar gönül açıklık olubdur, açık meydan verilibdir ki başka milletler ve başka dinli olan milletler de buna dahil olubdur. Bizim demek olur hakimiyetimiz Gazneviler zamanı gidiptir Hindistan'a yetişiptir ve ondan daha sonra gelen Safeviler zamanı Safevilerle Teymur'un nevesi Zahirettin Muhammed Babur'un demek olar işbirliği vasıtasıyla biz Hindistan'a gene de hakim olmuş. Ama Hindilerin o dinini değiştirmemiş ve dillerini de değiştirmemiş. İran'da da aynı olubdur. Yani mesela İran'da eğer biz Fars milletini kabul edirsek ki bu biraz şüphelidir tarihte eğer Fars diye bir millet var imişse ya Fars dili var imişse ya yok imişse biz bunu eğer bir kabul edebilsek yarımçılık olsa da kabul edebilsek yine de biz onları korumuşuz. Biz onların neyse bak dinini ya dilini değiştirmemişiz. Bunu ben tarihe böyle bakıyorum. Yani biz maalesef bizim her zaman böyle bir bakışımız olubdur ki aman biz biz mesela İran'da bu birçoğu belki böyle düşünmüyor ama bazıları vardı belesi düşünür ki biz İran'da biz gerek biz bunu kabul edelim ki biz her zaman Fars'ın hakimiyetinin ya İran diye bir şey varmış ve biz her zaman İran'ın içinde olmuşuz ve hiç zaman da ayrı bir millet olmamışız. Ama bunu düşünmeliyiz ki İran'dır ki hemşe bizim olup diye İran'dır ki hemşe bizim torpağımız olup da ve biz demolum 1925'ten itibaren biz bunu elden vermişiz. Biz bunu düşünmeliyiz. Maalesef İran'da olan hakimiyet bunların her zaman planları vardı buna ve son zamanda yani İran İslam hakimiyetinde bunu bacarıplar ki bizim savaşımızı getirsinler. Bizi demek olar köşeye İran'ın şumalı gerbi ya demek olar Azerbaycan eyaletlerine bizi sıkıştırsınlar ve bizimle orada savaştılar. Dersler ki bu cür değil ki biz tarih boyu bizim torpaklarımız vardı, bizim insanlarımız vardı. Tam Farsistan'ın göbeğinde bizim insanlarımız var. Biz niye gerek savaş gerek bir öz meydanımızda gelsin? Biz gerek savaşı
tam belə qarşılıqlı olaraq öz meydanlarında biz savaşaq. Mənim düşüncəm bu hər zaman bu suala budur ki, Azərbaycan yoxsa İran? Yenə də çox xülasə edərək, çox özətləşdirərək buna cavabım budur ki, mən Azərbaycan ya İran bu sualdan öncə hər zaman bunu mən cavab verməliyəm ki, mənim kimliyim nədir? Mənim hüviyyətim ya kimliyim nədir? Mən hər nədən öncə tarixdən və dediyim kimi coğrafiyadan daha önəmli mən Türkəm. Və tarix boyu dediyim kimi dövlət yaratmağa çalışan bir millətim. Çox sağ olun, təşəkkür edirəm. Ətraflı bilgi oldu əslində. Tüm bu kimlik məsələsi önəmlidir və bu kimliyi də siz məncə yaxşı açıqladınız. Özəlliklə bu seçim dönəmində biz görürük da kimliyimiz bizim dəyişilir tez-tez. Yəni başda Azəri zəban idi, sonra Azəri oldu. Yəni sadəcə bu seçim dönəmindən bəhs edirəm. Daha sonra Türk zaman oldu, sonra indi gəlib də yetişib də Türkə. İndi elə olub ki, xodə Cəlili özüdür, baba, elə mən də Türkəm. Yəni, çox cahilib bir məsələdir pezişi. Yəni, anasını belə gördüyünüz kimi videosun yaydı, dedi baba, elə mənim anam Türkdür. Okey, bəs onda biz indi demək olar ki, Türk kimliyi üzərində bu seçimləri dəyərləndirməyə alırıq. Nə İranlı kimliyinin məsələsində sizin de demiş olduğunuz kimi biz türklüyümüzü bilməliyik və bu məsələnin fərqində olaraq istər Azərbaycanda yaşayaq, istər Kəngər körfəzində yaşayaq, ya istər Xorasanda yaşayaq, biz türkük və bununla şübhəmiz yoxdur. İkinci məsələ, seçimlər çox önəmlidir, da bilirsiniz, yəni son zamanlarda bir həl-hələ, bir vəl-vələ, bir əsasən qarşı durma belə yaradıbdır bizim Azərbaycan Milli Hərəkətinin içində, türklərin içində və bəzən iş elə yerə gəlir çatır ki, insanlar bizim hətta çox məşhur şeylərimiz, yəni fəallarımız belə bir-biri ilə qarşı-qarşıya gəlirlər bu məsələ üzərində. Siz özəlliklə Milli Hərəkətin mövzisin bu seçkidə necə gördünüz, necə analiz elədiniz, indi harda durubla? Sayın Qadir bəy, bilirsiniz, bu məsələ çox ağır bir məsələdir. Mən özəlliklə, xüsusilə mən bütün bu Instagramda olan milli fəallarımız, dəyərli milli fəallarımız olan insanlar ki, həzinə veriblər, canlarından keçiblər, demək olar, vəxtlərindən keçiblər, enerji qoyublar, hətta zindana belə gediblər. Mən bunların bütün şeylərinə baxıram, yəni izləyirəm, görürəm ki, nə təpkilər vardır. Hətta orada yazılan kommentlərə belə baxıram, görürəm ki, insanlar bunlara necə baxır. Əvvələn bu bir çox sevindirici bir əhvalatdır ki, insanlar doğrusu milli hərəkətdə olan ünlü insanlara rücu edirlər. Artıq siz bunu başa düşün ki, burada orada millətimiz gedib məsələn filan İran şəhriyə ya filan mollaya irca etmirlər ki, ay biz qatılaq ya qatılmaq. Bu özü ilk növbədə çox sevindirici bir əhvalatdır ki, gəlirlər insanlarımız, millətimiz demək olar, gəlirlər və milli hərəkətə mənsub olan ünlü insanların demək olar, onlara rica edirlər, onları bir qaynaq kimi baxılır, yəni məfkurənin demək olar, lap özünə demək olar, rücu edirlər və onların səfələrini izləyirlər və suallarını onlara müstəqim, direkt olaraq onlara yetirirlər və onların nəzərlərini bilmək istəyirlər. Bu çox-çox önəmlidir. Amma ikinci məsələ budur ki, eyni zamanda ki, bu əhəmiyyətlidir və bizim milli hərəkətdə olan insanlarımıza da ağır bir stres yaradır. Baxın, o kommentlərin cavabını mən də hətta oxuyuram ki, milli hərəkətdə olan insanlar bu kommentlərin necə cavab verirlər? Bu da bir məsələdir, bir psixolojik bir ağırlıq vardır, bir gərginlik vardır. Hər tək-tək milli fəalların üzərində bir gərginlik vardır. Çünki bu bir rahat məsələ deyil ki, məsələn, birisi bir hacağa kimin ola deyə ki, tamam, məsələn, namazı belə qılmayın, belə qılın. Yəni, bu rahatlıqda bir məsələ deyil. Bu insanların gələcəyi və sərnəvişti ilə ilgili olan bir məsələdir. Yəni, düzdür, İranda deyilir ki, İran İslam hakimiyyətində demək olar,
rəis cumhurun çox o qədər nəqşi yoxdur. Yox, o cür də deyil. Rəis cumhurun çox nəqşi olubdur. Yəni biz bu 45 ildə ya 40 neçə ildə biz görmüşük ki, rəis cumhur nələr görübdür, nələr görə bilər, nələr görə bilməyəcə, görə bilməz. Amma bunun biz hər zaman bunun o rəis cumhurun hər zaman etdiyi və qurduğu təsmimlər, qərarların biz nəticəsini hər zaman görmüşük. Yəni biz bunu ləms eləmişik. Bizim özün bunu danmamalıyıq ki, hər zaman rəis cumhurun təsmimi, hər zaman rəis cumhurun sözü əhəmiyyəti olubdur. Və biz bu əhəmiyyətin nəticəsində də bu günlərə qalmışıq. Əgər bir rəis cumhur eləyə bilməyibdir, tam sözünü yetirə, tam sözünü demək olar ortaya qoya, yenə də o bizim xətamız ola bilər. Nə bir dənə rəis cumhur ki, sadəcə bir insandır. İndi biz burada milli hərəkətdə də qayıdaq milli hərəkətdə olan insanlara, ya həm insanlara və milli hərəkətdə olan bir cəmi ruhdan danışsaq, doğrusu budur ki, dediyim kimi çox bir ağır bir baskı vardı milli hərəkətin üstündə və milli hərəkətin fəalların üstündə ki, biz qatılaq ya qatılmayaq, siz necə deyirsiniz, sizin düşüncəniz necədir və mən çoxluca görürəm ki, milli hərəkətdə olan insanların bir hissəsi siz demişkən qatılmamağa düşünürlər və bir hissəsi də var deyirlər ki, bu bir fürsət olaraq biz bunu dəyərləndirməyimiz gərəkir. Bunun dəyərləndirməyi də əlbəttə insanlar bunu düşünürlər ki, biz bunu dəyərləndirirsək daha sonrası necə olacaqdır. Onu düşünəndə demək olar daha stresdə olurlar. Yəni əcəba biz təyid edək bu, məsələn, Pezeşkiyanı təyid edək və bu biz dediyimiz kimi olmasın, tam tərsinə bizim umudlarımızı qırsın, umudlarımızı sındırsın, onda biz millətə necə cavab verəcəyik? Millət deyəcək ki, siz bizi təşviq elədiniz, siz gedin, rəy verin, oy verin. Burada daha çox stresli olur, amma mən bunu başqa bir məsələdən, başqa bir yöndən də baxmağımız gərəkir. Bizim millətimizin və milli hərəkətə mənsub olan insanlarımızda bir məsələ, biraz axsaq bir məsələ vardır. O da budur ki, bizim maalesef heç zaman vəhdətimiz, yəni birliyimiz olmuyor. Baxın, bəzi məsələlərdə ola bilər, insanların müəyyən və çeşitli nəzərləri ola bilər. Bu tam bir, demək olar, normal bir məsələdir. Amma bu cür bir məsələlər həqiqətən belə bir məsələlərdə bir qatiyyət və eyni zamanda da bir qətiyyət lazımdır ki, biz nə etməliyik? Bizim burada demək olar, hədəfimiz bu şey, qatılmaqdan nədir? Yəni bizim bu intixabata ya seçkilərə qatılıb ya qatılmamaqdan hədəfimiz nədir? Bunun üstündə biz bəhs etməliyik. Əgər bizim hədəfimiz budur ki, məsələn, birincisini gətirək ki, tam biz dediyimiz kimi ola və Məsud Pezeşkiyan yox, bəlkə Məsud bəyimiz ola, bu əlbəttə ki, bu yanlış bir fikirdir. Və ya əgər biz bunu düşünürük ki, bu insan gələ və biz dediyimiz kimi də olmayacaqdır, yenə bu da bir yanlış bir düşüncədir. Bizim burada hədəfimiz bu insanı, ya hər kəsi, ya məsələn, hətta məsələn farslarda olan, ya hər kəsi, mən onlarla işim yoxdur, amma bizim onumuz burada indiki gündəmdə olan Məsud Pezeşkiyan da dedi ki, daha çox bunun üstündə bəhs olunur. Məsələn, ayrı bir kandidatların üstündə heç bəhs edən də yoxdur. Biz bunun üstündə bəhs edirik ki, biz buna qatılaq, bu qatılaq rəy verək ya verməyək. Yəni, Məsud Pezeşkiyana sonunda rəy verək ya verməyək. Söz konusu budur, bundan başqa bir sözümüz yoxdur. Amma mən dediyim kimi, bizim bu sözdə hədəfimiz nədir? Bunu rəy verməkdə, rəy verməməkdə nədir? Məsələn, hədəfimiz nədir? Bunu belirlətməliyik. Və əgər biz hədəfimizi bilirsək, onun əbzarlarını da düşünmək və o hədəfə necə varmaq, necə yetişmək də biz ən sonunda biləcəyik. Yəni, əgər insan bir o Nietzsche-nin dediyicə, əgər biz hər bir məsələnin niyəsini və nədən olduğunu bilsək, onun necə olduğunu da başaracaq. Yəni, sürəc olaraq get-get davam etdikcə onu başaracaq, öyrənəcəyik. Yıxılsaq da yenə də durub bunu davam edəcəyik. İndi mənim sözüm buradadır ki, biz əgər qatılırıq ya qatılmayırıq, bizim hədəfimiz nədir bu məsələdə? Mən özüm şəxsən belə düşünürəm ki, bizim ilk növbədə hədəfimiz budur ki, milli kimliyimizi bir daha da İranda və hətta bölgədə və hətta
Demək olar, dünya çərçivəsində olan o fikri otaqlarda bu məfkurəni, yəni milli hərəkət və İranda olan Türk hərəkatını bir daha da gündəmə gətirir. Bu məsələ ilk başda budur. Hətta bu intixabatda demək olar, rəis cümhurun olub olmamağından da, yəni Pezeşkiyanın olub olmamağından da daha önəmli bir məsələdir. Bəzi İranda biz qatılaq ya qatılmayaq, yəni bizim bir məmləkətdə bir hakimiyyət vardı. Qatılaq qatılmasaq da davam edəcəkdir bu hakimiyyəti. Hətta 120 olsa da yenə davam edəcəkdir. Hətta eləyə bilər İranda hakimiyyət belə bir şey vardır ki, eləyə bilər əslində bu seçkiləri və intixabatı da tamamilə mulğa etsin. Buna heç kim bir söz deyə bilməyəcək maalesef. Çünki bunların əbzəlləri vardır, demək olar, insanları təhdid etməyə və ya tapdalamağa əbzəlləri vardır. Güclü əbzəlləri vardır. O da budur ki, özümüz yaxşı bilirik də, vəhşicəsini edam etmək, qətlam etmək, yəni hər kəsin ağzını susturmaq və demək olar, müxalifi ortadan, meydandan qaldırmaqdır. Bunu istəsələr eləyə bilərlər maalesef. Amma bu da özü də nədən qaynaqlanır? Bu da bundan qaynaqlanır ki, millətimiz vahid bir millət deyil. Yəni bizim indi hələ yəni İran millətləri belə desək daha doğrudur. İran millətlərinin arasında bir birləşmə prosesi yoxdur. Niyə birləşmə prosesi yoxdur? Çünki hər zaman Fars hakimiyyətdə olubdur və bu Farsın hakimiyyətdə olmaq buna bir demək olar bir kəzai olaraq, saxta olaraq qondarma bir etimad bənəfs veribdir. Və bu qondarma etimad bənəfsi o qədər özünə mənimsəyibdir ki, başqalarını yoxa sayır və onları heç görmür və istəyir təkinə opozisyon olaraq, məsələn, təkinə istəyir hakimiyyətlə savaşsın və öz istəklərini ortaya qoysun və hakimiyyətə diktə eləsin ki, bu olmayan bir işdir. Heç zaman olmayacaqdır. Hətta ta olmayacaq. Bəlkə Fars milləti bu kəzai və saxta etimad bənəfsinə İranda olan istibdadı daha gücləndirəcək. Diktatorluğu daha gücləndirəcək, daha bastolid edəcək. Daha bunu o çərxəyə salacaqdır. Özü üçün diktatoru sevir, diktator da daha güclənəcək və daha. Çünki görürsüz son zamanlarda İranda olan pozisyon və hətta opozisyon necə düşünür bir məsələ. Bu pozisyon deyir ki, biz daha gərək faşist olaq bundan daha sonra. Bizim əlimizə hesab gəldi ki, biz daha bundan sonra gərək daha faşist olaq. Ya Ben məsələn görürsüz mən oto buyurun. Quşəng Əmir Əhmədinin son olaraq da şey paylaşıbdır. Cidden çok faşistçe bir yaklaşımdır. Əslən insana yakışmaz. Herhalde bunlar çok da iftiharlanan özlerine değiller. Buyurun. Maalesef doğrudur. Çoxları bunların çoxları dedim olar azad ve demokratik bir ülkelerde yaşayan insanlardılar. Ve çünkü beyin donmuş bir beyinlerdir. Yani hiç vaxt da eləyə bilməyiblərdi o ən azı məfkurə baxımından, o lifestyle baxımından, yaşayış səbki baxımından biraz bu Avropalılardan, Amerikalılardan öyrənsinlər. Elə hər zaman zehinləri onda qalıbdır ki, biz keçmişdə böyük bir insanlardır, böyük bir millətdir. Nə oldu bizlərə biz Türklər gəldilər, nə Ərəblər gəldilər, bizə heç elədilər və bizim o parlaq keçmişimizi heç elədilər. İndi biz bugünə qalmışıq. O parlaq keçmişə dönməyə görə biz İslamiyyəti də hətta gücləndirək və milliyyətimizi də gətirib gücləndirək, daha bölgədə də bizim qarşımızda dayanaq olmasın ki, heç İranın içində də heç kim qarşımızda dayanmasın. Və bunu belə düşünmürlər ki, bunlar öz əlləri ilə o hakimiyyətə və o diktatorluğun demək olar o ocağına odun dökürlər və o da bu odun daha sonra özlərini də yaxacaqdır, özlərini də yandıracaqdır. Bunu yəni sözüm bu qayıdır ki, bizim burada bir millət olaraq və millətçilər də ona daxil olaraq bizim ilk öncə biz bunu başa düşməliyik ki, bizim hədəfimiz burada bizim milli məfkurəmizi və milli düşüncəmizi ortama gətirək. Yəni bunu gündəmə gətirək və bunu səsləndirək. Bu çox önəmlidir. Mən özüm şəxsən demək olar 6 ya 7 il bundan qabaq ya 2 dövr bundan qabaq o demək olar məclis seçkiləri olanda mən özüm də qatıldım və mən o zaman da elə mən bunu düşünürdüm. Mən bilirdim ki, məni
Rədd-i səlahiyyət edəcəm. Mən və mənim günlər, yəni o zaman Əli Rıza Fərşi vardı, ya doktor bu Məhərrəm Kamrani və başqa dostlar vardı ki, hal-hazırda adlarını xatırlaya bilmirəm. Salih Kamranı, bəli, doktor Bəli, Salih Kamranı. yox, Məhərrəm bəy vardılar, yəni Salih bəyin qardaşı olaraq vardılar da mən də Əli Rıza Fərşi və daha başqa insanlar da vardı, 8 ya 9 nəfər olaraq qatıldı. Mən o zaman özüm şəxsən bunu dedim ki, mən Milli Hərəkat adına gəlirəm. Yəni mən də bilirdim ki, mən Rədd-i Səlahiyyət olacağım, bunu gəlirlər. Aydınıdır, tamamilə aydınıdır və bunun heç bir işıq yolu yoxdur ki, məni təyidi səlahiyyət edəsinlər. Amma mən o zaman bunu düşünürdüm ki, biz gərək İran hakimiyyətində, hətta hakimiyyət olmasa da İran millətinin, İranda olan millətlərin arasında biz bunu yetirək ki, biz Türküz və bizi bu dəli Türk olduğumuza görə bizi rədd səlahiyyət etdilər. Bu qədər yetər bizə. Çünki mən o zaman əgər mən ya başqaları təyidi səlahiyyət olsaydı, getsəydi o məclisə biz bir iş görə bilməyəcəkdik ki, heç nə. Məcbur olacaqdı ki, o İranda olan cərəyanların içinə qatılaq və ya nəhayət buydu ki, məsələn, Məsud Pezeşkiyanın qurduğu Türk fraksiyonuna qatılaq və amma o da bir iş görə bilmədi gördüyünüz kimi. Bir iş görə bilmədi çünki dediyim kimi burada bir məsələ vardı ki, biz birliyimiz yoxdur. Maalesef İran'da olan yani biz hem Türk olarak öz içimizde birliğimiz yoktu hem de İran'da olan milletler arasında birlik yoktu. Bu birliğin olmamadığı için hakimiyet her dediğini dikte edir bize ve biz de onun kabul etmek zorundayız. Yani bundan başka çaremiz olmuyor. Ama indi katılıp katılmamanın demek olar ikinci hedefimiz de bu olabilir ki bizim demək olar öz gücümüzü görmüş ola bilər. Yəni biz bunu baxın bizim ən çox önəmli gücümüz nədir? Bizim gücümüz ya qudrətimiz hoviyyətdən gəlir. Baxın mən qudrəti hoviyyət deyəndə ya hoviyyətin qudrətini deyəndə mən çox daha çox Manuel Castells ağlıma gəlir. Manuel Castells və onun demək olar professoru Alan Turing ya Jürgen Habermas və bugün və beləsi bir cəmiyyətşünas alim, filosof və cəmiyyətşünas alimlər aklıma gəlir ki, burada o bizim gücümüz hardan qaynaqlanır? Bizim gücümüz hoviyyətdən qaynaqlanır. Və hətta əlbəttə biz tarixə də keçəndə bizim İbn Xəldundan da danışa bilərik ki, İbn Xəldun İlk bence ilk insandır ki hoviyet diye ya teessübü milli ki elbette o teessübü biz indi hoviyet diyen de təbir edirik da. İbn Haldun bir insandır ki o teessübden ve hoviyetten danışıb da ki ve Arap halkının deyir ki o zaman ki Arap halkı öz hoviyetine teessüb olub da o zaman dirçəlibdir ve başka milletlere hakimiyet üstüne geçibdir. Və hətta baxınız bu çox maraqlı bir məsələdir. Hətta bu yanlış düşüncədə olan, yəni əsasən yanlış düşüncəyə ki, İran şəhri və tarixi İran Bastanı əsaslanan ayı Təbatəbayı. Bu insan da özü İbn Xəldundan əsər alan bir insandır. Nəysə, əgər bizim bu bizim bu hoviyyət məsələsinə qayıdanda biz bu hoviyyətdən güc alırıq. Və bu və mən Manuel Castells'in çox oxuduğum ya məsələn bəzən oxuduğum kitabları ya onun bəzən eşitdiyim onun videolarını filan baxıram, görürəm ki bu insanın nə qədər aydın olaraq, nə qədər o mənalı şəkildə bu hoviyyətin və onun gücünü bizə xatırladır. Əlbəttə bunu deyim ki, Manuel Castells'in bunu işarə etmək çox yaxşıdır. Manuel Castells'in bir üçlü olan bir kitabı vardı ki onun demək olar Cami-i Şəbəkəyi birincidir, ikincisi Qudrət-i Hoviyyət, üçüncüsü də üçüncü minillik sonu ya Payan-ı Hizari-i Sevvum adında bir kitabı vardı ki bu 1990'larda bu kitabı yayanda bu kitabı yazanda bu o zaman pişpinde elenmiştir ki yani
Əl-Qaidə və hətta Daiş kimi güclərin ortaya gəlməyini pişbin eləmişdi. Hamısını da nəyin əsasında hüviyyətin gücünün ya qudrət o hüviyyətin təhlilinin əsasında bunu demək olar ortaya qoymuşdur. Və çox maraqlıdır, bu kitab ilk dəfə Vizarət İttilatın tərqiqindən İranda tərcümə oldu və çap oldu bu kitab. Çünki bu kitab o qədər güclü bir qaynaqdır, o qədər özündən sonraki təhəvvülatı, gedişatı dəqiq pişbinə eləyirdi ki, İranda böyük, əlbəttə gözünüz, bizlər yaxşı bilirsiniz ki, Vizarət İttilatda olan insanlar, düzdür o rədəpayin karimətlər çox önəmli dəvəl, amma rədəpayin o yuxarıda olan insanlar çox alim insanlardır və onlar demək olar bilirlər ki, hətta əlavə bəlkə bilirlər, planlaşdırırlar bizim gedişatımızı ki, biz bunları bilərək, hər şeyi bilərək, yəni o bir bilgiyə sahib olaraq gəlirlər, planlaşdırırlar. Bu bilgini də təbii ki, başqa bilgin insanlardan alırlar, ya özləri zaten bilgin insanlardırlar və gəlirlər bizim millətimizə və millətlərimizə plan qoyurlar. Siz hətta əgər məsələn biz bunu təvəhhümü totəyə olmaya nəzərdə almasaq, hətta eləyə bilərik məsələn bunu düşünək ki, niyə bu günlükdə məsələn rəisi yox olur, həsb olur, ya məsələn Pezeşkiyan ki, qabaqçı dövrlərdə bu insana səlahiyyət vermirlər, birdən buna gəlirlər, səlahiyyət verirlər. Bunlar, məncə bunlar hamısı plan üzərində olan bir şeydir. Ki, əlbəttə planda deyəndə hər şey o deyirlər 100% olmuyor. Bəzi şeyləri qururlar və onun əsasında yürüyürlər, onun əsasında hərəkət edirlər. Ola bilər onların dediyi planlar da ortaya çıxmasın. Bizim burada əsas dediyim rolumuz, əsas hədəfimiz, ikinci hədəfimiz budur ki, biz hüviyyətimizin gücünü İranda və bölgədə tanıtdıraq. Baxın, bu hüviyyətin gücü o qədər İranda önəmlidir ki, biz 100 il bundan qabaq bütün dövlətlər Rus olaraq ya Avropalılar olaraq bu hüviyyəti silməyə, ya ən azı bunu gücünü azaltmağa və qısıtlandırmağa çalışdılar və Türk hakimiyyətini ortadan qurdular və hətta eləyə bilmədilər Türk varlığını həsf etsinlər, gətdilər Türkiyəni Türkçülüyə vaquzar etdilər, Türk olmağın üzərindən bunu ortaya qoydular. Dəsturət ki, Türkiyədə sadəcə türklər yoxdur ki, başqa millətlər də vardı Türkiyədə. Amma gətirdilər, nə elədilər? İranda farsçılığı və Türkiyədə türkçülüyü ortaya qoydular. Bizim bu hüviyyətimizi o zamandan bizim demək olar bizim hüviyyətimizi yox etməyə çalışdılar və bunu da hələ də var ki, davam edirlər ki, ay məsələn Zərif bu günlükdə deyir ki, mənə Avropalılar belə dedilər ki, əgər siz bu bərcamı imzalamasınız, bu gün sabah siz farsça yox, türkçə danışacaqsınız. Bunu yetirir ki, Avropalılar bu məsələni bilirlər və bunun hər zaman planları vardır və Zərif kimi insanları, ya məsələn Ruhani kimi dövləti özlərinə çəkmək istəyirlər, yəni öz qanadlarının altına almaq istəyirlər, bərcamla ya hər neylə ki, əcəba məsələn İranda olan hakimiyyət Rus tərəfinə getməsin, Avrasiyacı olmasın və Atlantikçi olsun. Bunu belə düşünürlər və bu əsasdan gəlirlər, planlayırlar ki, İran hakimiyyətini ya İranda olan ən azı reformist kəsimi özlərində çəksinlər və buradadır ki, Ağayev Zərif bilərək ya bilmədən bunu ortaya çıxardı ki, mənə Avropalılar deyiblər ki, əgər siz bu bərcama qayıtmasaz, məcbur olacaqsınız ki, farsça danışırlar. Yəni bunu belə düşünüm ki, biz bu hüviyyət məsələsini, yəni bir tam tarixi olaraq, yəni Avropa ilə Türk arasında olan bir tarixi savaşdan bəhs etsək, tarixi olaraq ta indiki durum, ya çağdaş duruma qədər bu hüviyyət məsələsi hər zaman böyük bir savaş içində olubdur və hər zaman ya biz qalib olmuşuq, ya onlar qalib olubdur, onun işim yoxdur. Amma bu savaş hər zaman vardı və devam edəcəkdir. Bu savaş biz olaq olmayaq, yəni mənim milliyyətçi, ya hər kəs milli fəal olaraq, olaq ya olmayaq bu savaş devam edəcəkdir. Yəni, amma burada bir məsələ də vardır ki, mən bunu çox qısa olaraq artırırım ki, bu hüviyyət məsələsi o qədər əhəmiyyətlidir ki, maalesef bugün Türkiyədə olan hakimiyyət şəxsi Erdoğan'dan başqa, ki bu çox alim bir insandır və çox da saygı və dəyərli bir insanımızdır. Yəni, həqiqətən Erdoğan'ın məfkurəsinə baxanda insan
Bunun, bu insanın ne kadar derin olduğu ve geniş düşüncesinin sahip olduğunu dana bilmez. Ama burada mesela görürsünüz ki gelir Turan meselesinde ya Türk dünyası meselesinde gelirsiniz görürsünüz ki MHP gelir bir harita veriyor ki o haritada sadece Şerqi Azerbaycan ve Qərbi Azerbaycan var da o Qərbi Azerbaycan da belli de yarısı Kürdün olacak. Minhayı Kürd olacak, bir ilave Kürd olacak onu da Allah bilsin. O öz fikirlerinde o kurduğu planlarında bize neler yazıklar Allah bilsin. Burada görürsünüz ki maalesef burada Türkiye'de olan bir sıra demek olar ki bilmiyorum belki Avrupa təsirinin altındadır ya NATO təsirinin altındadır ya her ne təsirinin altı eyni zarif kimin düşünür? Yani sen nice olabilir ki bir tane burada Türk tarihi ki Xəzər İmparatorluğundan başlanan tarih ve hatta coğrafya ki Azerbaycan'ın adı 1000 il bundan qabaq vardı o zaman ki Azerbaycan'ın adı vardı Türkiye'nin adı yoxudur. İran'ın adı yoxudur. Orta Asya'da olan Türk milletler, Türk ölkələrinin adı yoxudur. Ya mesela Kazakistan 1 il bundan qabaq Kazakistan diye bir şey yoxudur. Ya Türkiye diye bir şey. Bunlar hamımızı çağdaş bir ölkələr adıdır. Coğrafya adıdır bunlar. Ki mesela rahmetli Atatürk Osmanlı dağılandan sonra bu ülkenin adını koydu Türkiye. Ya mesela Ruslar Sovyet İttifakı'nda geldi eski Türkistan adlanan o bölgeyi kırık kırık elədiler ve kesik kesik elədiler Türkmenistan bilmem Özbekistan diye ülkeler yarattılar. Ama siz bunu görürsünüz ki burada hatta bizim hoviyetimiz, bizim kimliğimiz o kadar əhəmiyyətli bir məsələdir ki bu məsələyle uğraşan, bu məsələyle dərgür olan, təkcə Fars deyil, bu məsələyle Türkiye'de de dərgürdür, bu məsələyle Avrupa'da da dərgürdür, Rus da dərgürdür. Yani niye? Çünkü bu hoviyet bize bir güç yaradır. Ve hatta bizim Manuel Castells'in bir tane güzel bir şeyi vardı. Burada ben yaddaş delemişim. Değerli tamaşaçılarımıza da bunu getirmek çok faydalı olabilir. Diyor ki, the more has been globalization, the more has been resistance to globalization and development of a specific identities that do not accept the values that are in globalization. Diyor ki, o zaman ki globalizasyon daha çoklanır. Daha her gün biz globalizasyon o bombaranın içinde oluruq, globallaşma, yani internet vardı, sosyal fəzalar vardı, məcazi fəzalar, her şey. Bunlar hamısı bizi bir globallaşma bir prosesin içine atır. Ve o globallaşma prosesinin bir değerleri vardır. Ama bu deyir ki, insanlar ne kadar da ki bu globallaşma prosesi ne kadar da çoxalırsa, ne kadar da çoxalırsa, onun karşısında bir direniş de çoxalır. Bu direniş neye getirir? Bu direniş bunu getirir ki, ben artık sen dediğin o tək globallaşma değeri, o erzişi kabul etmirəm. Mənim özümə görə özümün bir değerlerim vardır ki. Ve daha çok bunu maraqlısı burada ki, the reaction was well, if I have no value for this global network of power, finance, technology, then I build my own values, my own system, I will build my family, my nation. Deyir ki, eğer sen bu yarattığın globallaşma sisteminde ve bütün bu networklardaki her ne neydi, o finance network olsun ya teknoloji olsun, her ne olursa olsa güç, her ne olursa olursa bunun, bu globallaşma sistemin gedişatın içinde benim yerim yoktursa tamam, ben özüm onu yaratacağım. Ben özüm o sistemi, öz məfkurem ve öz değerlerim esasında o sistemi yaratacağım. Ve ben öz ailemi ve öz milletimi yaratacağım. Bazı ben o şeyde yazılmıştım, bu kandid olarak milli meclis seçkilerine yazılmıştım. Bir etiraz, bir fürsəti vardı ki, gedəm etiraz verim ve tabii ki ben de kullandım o fürsətdən, etirazımı bildirmek için getdim Təbriz'e ve o Şərqi Azərbaycan vilayetinin mərkəzi Təbriz'de danışmağa. İtirazımı bildirmeye. Orada birisi vardı ki, demokratların başkanıydı. Dedi ki, beni danıştırandan sonra dedi ki, senin sözlerin tamamıyla haktır. Ama nizamın vazifesi, nizamın ne burada vazife demedi. Dedi ki, nizamın oğleviyeti değil, öncülü değil. Nizamın oğleviyeti indi değil. Ben de dedim ki, eğer nizamın oğleviyeti değilse, biz bunu nizamın oğleviyetine çevireceğiz. Bu bir gün ben de çevirebilmesem
Millət, xalqımız bunu çevirəcəkdir. Bir gün siz bu kimliyin ortaya çıxmağını, güclü durumda ortaya çıxmağını siz özünüz gözlərinizlə görəcəksiniz. Və yaxındır bu gələcək. İndi görürsünüz ki, baxın, məsələn, Əbdüləlizadə kimi insan Xatəmi zamanında bir vəzir idi. O zaman heç o bilmirdi, bəlkə bilirdi türküdür, amma bilmirdi türk nədir, fars nədir, ya məsələn, kimlik nədir. Bunu bilmirdi ki. Sadəcə deyirdi ki, mən İran İslam hakimiyyətinin bir vəziriyim. Ya hətta məsələn, özünüz bundan daha yaxşı, hər insanın buna daha çox yaxşı bir misalı vardır. Mən özüm şəxsən, mən Tehran Üniversitesində mən lisans oxuduğum zamanlarda, 20 il bundan qabaq, mən görürdüm ki, mənim türk həmkiraslarım, məsələn, xəstəxanaya ya filan yerə gedəndə bunlar bir-birisiyle farsça danışırdılar. Mən təkcə insan idim ki, orada məsələn, ədətə o demək olar, mənim də o danışıqlarım, o deyirlər, bizim də özümüzün müəllimlərimiz vardı, bizi aydınlaşdırdılar ki, buradan da onların hamısının tək bir tək əllərini öpürəm, salamlayıram ki, bizə nə qədər təsir qoydular. Mən o zaman məsələn 18, 19, 20 yaşında olan bir insan bunu bilirdim ki, biz türküx və biz yerə türk olmağımızdan utanmayaq. O zaman mənim həmkilaslarım görürdü bu sinifdə olan insanlar, bir hələ lisans öyrəncisi, tələbəsi olaraq utanırdı ki, farsça danışın. Hətta bəzən, məsələn, mən Fokusa soxuyanda da bəzi şey, belə bir durumları gördüm. Yəni, yüksək lisans soxuyanda da, eyni danışqada, yüksək soxuyan lisanslar, danışıcıları da gördüm ki, farsça danışırdılar və türkü danışmaqdan çəkinirdilər. Qorxmuyurdular, çəkinirdilər. Amma mən o zaman bunu düşünürdüm ki, bu İnsanlar niyə belə davranırlar? Çünki təhqir vardır. Amma bu təhqirlər o qədər çoxaldı, çoxaldı, çoxaldı ki, artıq insanlar öz milli dəyərlərinə, milli kimliklərinə sahiblənməyi düşündülər. Bu günlükdə, məsələn, dediyim kimi, ayı Əbdüləlizadə gəlir belə bir sözlərdən danışır. Bu özü, demək olar, bu hamısı o qudrəti hoviyyətdən, ya kimliyin gücündən sonuçlanan bir sözlərdir. Bu öz-özünə gəlmiş bir sözlərdir. Məsələn, deyək ki, tamam, gəlin mən bir neçə dənə də bir rəy qazanım, bu sözləri danışım. Bu deyil. Bu insan özü bunu şahidi olubdur. Özü demiş ki, mən bunu şahidiyəm. Şahidi olubdur. Amma niyə şahidi olubdur? Niyə o zamanda, məsələn, bu sözlər, bugünkü sözlər deyil ki, 20 il bundan qabaq da təhqir vardı, 40 il bundan qabaq da təhqir vardı, 90 il bundan qabaq daha çox şiddətli təhqirlər vardı. Amma nə cür gəlir bir insan indiki İran İslam hakimiyyətində mikrofondan bu sözləri deyil, yəni bir dənə tribundan, bir rəsmi tribundan bu sözləri danışa bilir ki, gedir məsələn, hətta Seda Hüseyinvada da İranın televizyonunda və radiosunda da bu sözləri danışır. Buna görə ki, burada bizim o milli dəyərlərimizdən asılı olan, milli kimliyimizdən asılı olan bir güc ortaya gəlibdir və biz bu gücü demək olar, İran içərisində yaymağa başlamışıq və bu gücü daha çox gücləndirməyə və demək olar, güncəlləşdirməyə və ortama gətirməyə çalışmışıq və bundan daha sonra da biz çalışacaq. Yəni bu əsasda məsələn, belə baxın, əgər məsələn, Pezeşkiyan çıxa da çıxmaya da biz bu məfkurəni, bu düşüncəni unudan bir insanlar deyilik ki, əgər burada milli hərəkətdə maalesef bugünlükdə bir demək olar, biraz bir sıxıntı olubdur. Yəni insanlar görürəm də bəziləri qəbul edib, qatılmağı düşünür, bəziləri qatılmamağı düşünür. Bu, təbii ki, bu biraz yaxşı bir məsələ deyil. Bunu gərək biz etiraf edək ki, bəzi sözlərlə də özümüzü aldatmayaq. Çünki demək olar, hər kəs azaddır, öz nəzərini bildirsin, milli məfkurəmizdə bizim insanların, hər teyfdən olan insanlar vardır, filan vardır. Bu doğrudur, bunda şübhəmiz yoxdur. Amma bu məsələ çox gərgin bir məsələ, çox bir həssas məsələdir və çox biz bir tarixin demək olar həssas bir zamanında dayanmışıq. Yəni buna qərar vermək çox həssas bir məsələdir. Yəni biz bunu daha öncədən buna görə hazırlığımız olardı. Maalesef elə bir şəraitlər yaranır, elə bir bilmirəm, bu bəlkə bizim plansızlığımızdandır ya bizim o bəzi zəiflərimizdən asılı olan məsələ. Ya son zamanlarda görürsüz ki, intixabatda Urmu intixabatında kütlər nə qədər fürsətdən
ən doğruca onların demək olar baxışında da bizimkindəki yox. Öz baxışlarında ən doğruca fürsəti kullanıb və öz insanlarını məclisə yollaya bildilər. Bunu biz niyə məsələn bu necə günə qalmışıq ki, məsələn bizim xalqımız Mənutonun sözünə baxır. Ya məsələn Mənuto televizyonu dinləyir, ya Mənuto televizyonu tamaşa edir. Əlbəttə bunu da deməli artıra Üstünlüğü, bilər. yani medyanın üstünlüğü olduğu için məncə o xalqı, yani medya etkiləyir xalqı. Bu da bir tane əsas bir sual soruşum, çok önemlidir ve bizim vaxtımızdan da 6 dakikadan çok kalmış. Bu 6 dakikanın içine sığdıra bilsə çok yaxşı olar. Bir tane çok mühim sual var. Herkesin bugün yani sualların söz konusu budur. Pezeşkiyan çıksa ne olacak? Çıkmasa ne olacak? Bahus bu Pezeşkiyanın çıxıb çıxmamağın bir məsələsi buradadır ki, əlbəttə çıxmasa bəllidir, biz tabii ki o birisi olacaqdır. O birisi də gəlirsə, Cəlili olursa da bu tərəfdən də Amerika'da da Trump gəlirsə, bunların gələ biz filmini izləyək də. Yəni bizim əlimizdən bir iş gəlməyəcəkdir. Yəni deyərlər, Pişik Sıçan filmini izləməkdən başqa bizim əlimizdən bir iş gəlməyəcəkdir. Çünki bu ortada bu gərgin durumda biz də qalxaq bir sözlərimizi deyək, bizim qanımız aradan gedəcəkdir. Yəni bu yersiz qanlar töküləcəkdir. Amma Pezeşkiyan gəlirsə iki haləti vardır. Ya biz deyən olacaqdır, ya bizim dediyimiz olacaqdır. Yəni bizim milli məfkurəmizə yaxın mil olacaqdır. Ya da olmayacaqdır və 4 ildən sonra bizim umutlarımız qırılacaqdır. Biz o mənfi şeyini qırağa qoyuruq. Çünki ona da hazırlığımız vardır. Onun hazırlığı budur ki, çox əhəmiyyəti yoxdur. Bu insan bizim tərəfimizdə olaya, bizim tərəfimizdə olmaya çox əhəmiyyətli deyil. Bizim əhəmiyyətli olan milli məfkurəmiz, milli düşüncəmiz və milli dəyərlərimiz və milli kimliyimizi qorumaqdır. Tək-tək olaraq, hər infradi olaraq, bir-bir olaraq, hər bir ailə olaraq, hər bir insan olaraq və bir millət olaraq bu bizim ilk başda görəvimizdir. Pezeşkiyan ola olmaya, Pezeşkiyanın bizim nəfimizə ola ya olmaya bu bizim görəvimizdir. Hər zaman bunu qorumalıyıq. Çünki bundan başqa hər nə varsa mütəfərrüatdır. Amma söz konusu budur ki, biraz bu her şey biraz bazı şeyler vardı burada. Bazı signallar görür insan. Bazı o demə olar bir insan bazı şeyleri anlayır ki, gedişat hara gedir. Yani bazı niye aslında bu zamanda mesela niye göre Pezeşkiyanın niye göre səlahiyyət verilməsi biraz sual altına gedir burada. Yəni burada necə olur? Birdən gətirirlər 5-6 dənə öz istədiyi insanları gətirirlər və özü birisi bunların gəlməyi onların rəyləri böyük bölünməkdir və çoxları da həsf oldu və sonunda birisi qaldı. Hamısı həsf oldu, birisi qaldı. Burada niyə görə Pezeşkiyanı bu dövrdə gətirirlər? Əgər bu məsələn bir plansız bir şəkildə gəlibdir və bilmədən bunu gətiriblər ki, aman Allah türküləri də gətirsinlər bu seçkilərə qatılsın. Bu biraz səhv olacaqdır ki, dediyim kimi İran İslam hakimiyyəti və özəlliklə əmniyyəti orqanların hər bir gələcək addıma planları vardı və bu planları da bacarıqlı olaraq ya bacarıqsızlıq olaraq bu planları yerinə yetirirlər. Ya müvəffəq olaraq ya naməvəffəq olaraq bu planları yerləşdirirlər. Xalq arasında və İran hakimiyyətinin arasında və İran millətlərinin arasında bunu yerləşdirirlər. Amma niyə bu günlükdə bu məsələ olubdur? Niyə Pezeşkiyan təyid alıbdır? Mən belə düşünürəm ki, birinci növbədə İran İslam hakimiyyəti görür ki, artıq bu içəridə olan bu gərginləri, böhranları təhammül eləyə bilməz. Çünki artıq gedişat fərqləşir. Biz məsələn İran hakimiyyəti Çinlə ya Rusiya ilə işbirliyi aparır. Eyni zamanda Qərblə savaş içindədir. İsraillə savaş içindədir. Amma bu savaşlara bir enerji lazımdır. Bir motor mühərrikə, bir suxt lazımdır. Bunlar hər zaman savaş məsələn biz deyə bilmərik ki, məsələn anam mənə kör deyib hər gələni vur deyib. Belə bir şey ola bilməz. İran İslam hakimiyyətinin də bir zərfiyyəti vardır da, bir çıxarı vardır. Yəni bu savaşlar hər zaman davam edə bilməyəcəkdir. Mənim nəzərimə, mən belə düşünürəm ki, birinci növbətdə İran İslam hakimiyyəti Pezeşkiyan məsələsini ortaya qoymaqla biraz bu fəzanın gərginliyinin dərəcəsini azaltmaq istəyir.
Bu bir məsələ. İkinci məsələ də Türk məsələsi İranda. Baxırız, maalesef Fars milleti ve Fars hakimleri İslamı karıştırıplar, karıştırıplar demek olar milliyetçiliğine bir saxta bir ideoloji ortaya koyuyorlar ve her kimi de bunun kabul etmenin zorunda koyuyorlar. Biz özümüz, bunu hamımız biliyoruz ki, bu da devam etmeyecektir. Bunu ister istemez devam etmeyecek. Bilirsiniz, Qarabağ müharibəsi elə bir ortam yarattı ki, həm Türk dünyasında, həm də İranda Türklərin o özgüvənciləri, yəni etimad binəfslərini və hətta izzət-i millilərini çoxaltdı. Artıq biz, məsələn, neçə il bundan qabaq deyidilər, siz gedin öncə Qarabağı alın filan, da artıq o söz yoxdur. Artıq Türkiyə və Azərbaycanın güclənməsi və birləşməsi bizə böyük bir enerji veribdir. Və Orta Asiyanın demək olar, Türkiyə meyilli olmağı və Türk devletlerinin Birleşmiş Təşkilatının yaranmağı büyük bir enerjidir. Bu enerji təbii ki, istər istemez İran içine de yayılıbdır və yayılmağını devam edəcəkdir. Bugün sabah eğer məsələn Çin varsa, Rusiya varsa, NATO varsa, Qərb dünyası varsa, bir tane de Türk birliği vardır. Bu güclü olayı, güclüsüz olmasa önemli değil. Budur ki, varlığı önemlidir. Bunun varlığın önemi buradadır ki, önemi daha önemlisi buradadır ki, İran'da Türk vardır. Belli biçimde bir kesimde bir Türk nüfusu vardı. Bunun İran İslam hakimiyeti buna da tabii ki bernamesi vardı. Buna da bir planı vardır. Yani eleyebilmez ki bu meseleni görmemezlikten gelsin ve devam etsin dediğim gibi anam bana kör deyip her geleni vur deyip. Bakız ben özüm bunu düşünüyorum ki İran İslam hakimiyeti eğer Pezeşkiyan tarihiyle, eğer Pezeşkiyan vasıtasıyla ve İran'da olan Türkler vasıtasıyla bu buluşa katılabilirse İran'ın özünün çok çok da menfaatleri vardır. Bugün de bizim koridorlar ki vardı, Orta Asya koridorları ya İran'dan geçmeyen koridorlar ki vardı bizim maalesef bizim menfaatimiz bizim aleyhimizedir. Tamam biz kabul ederiz Azerbaycan'ın ve Türkiye'nin menfaatine de bunu da çok da seviniriz. Allah bol bol etsin bu bundan olan menfaatleri. Her iki devlete ve Orta Asya olan devletlerine de bol bol etsin. Ama burada bize ne vardır? 40 milyon Türk varsa İran'da bize ne var? Biz maalesef bizde bu koridorlar çok önemli bir koridorlar ki hiçbirisi İran'dan geçmiyor. Bütün koridorlar hele o koridor hiç, o Zengezur koridoru hiç bütün Hindistan'dan bağlayıp ya mesela İpek yolu, bütün bu yollar hiçbirisi İran'dan geçmiyor. Bu ilk başta bizim zararımızdadır maalesef. Bunu hakimiyet bunu düşünmelidir ki ne kadar, ne büyüklükte bir, ne değerli bir nimeti var elinde ki o da Türk toplamıdır, Türk nüfusudur. Ve bunu gerek kullana, yani o öz menfaati ve milletin menfaatinin uğrunda bunu kullana. O da budur ki bir Türk hakimiyetine ve Türk demoğullar hoviyetini İran'da resmiyete tanıttır. Türk hoviyetini resmiye tanıttırmak sadece bu değil ki ne fark edilir biz Türk, biz Farsık Türk, biz İranlıyız, bilmem biz Müslümanız. Bunlar ehemmiyet, bunlar sözdüler, bunlar oyun bazlıktılar, bunlar çok ehemmiyetli bir sözler değil. Resmiyet yani budur ki afişyal bir şeyler olsun. Afişyal şeyler mesela birisi İran'da Türk dilinin resmi olmasıdır. İran'da bilmiyorum Türk dilinde televizyon açmaktır. Bilmiyorum medreselerde, mekteplerde Türk dilinde tədris olmak ve Türk dilinde eğitim vermektir. Bunlar ehemmiyetli meseledir ve bunlar ilk başta resmileşmek prosesini qabağa aparmaq əhəmiyyətlidir. Və İran hakimiyyəti, mən belə düşünürəm ki, İran hakimiyyətinin Türk məsələsinə belə bir planı vardı. Dostlar belə deyirlər ki, məsələn, Pezeşkiyanın arxasında, ətrafında olan, məsələn, zərif kimi insanlar var ki, böyük oynayan insanlar, yəni bunlar çox böyük oynayırlar filan, bunlar üçün arxalanıblar, Avropaya böyük oynayırlar. Bazı bunlar çok önemli mesele değil ki, o zaman ki bizim birliğimiz vardı ve bizim hoviyet esasında olan gücümüz vardır. Bu gücüyle biz onları oynatacağız. Eğer bizim birleşmeden geçen ve hoviyet esasında olan gücümüz yoksa,
Maalesef onların şüphesi düzdür. Yani biz milli hareket eləyə bilərlər şeyin vasitəsilə, doktor Pezeşkiyanın vasitəsilə eləyə bilsinlər, məhv etsinlər. Məhv edə bilməsələr də ən azı gücünü azaltsınlar ya öz içlərində uçsunlar. Bəli, bu o zaman ola bilər ki, bizim gücümüz yoxdur. Amma əgər bizim gücümüz varsa, dediyim kimi biz eləyə bilərik milli məfkurəmizə və milli dəyərlərimizə və milli kimliyimizə və özəlliklə milli dəyərlərimizə hakimiyyətin ön planına gətirəm. Və bu da burada da bir udubutmaq var da, udubutuzmaq yoxdur. Burada bir win-win vardır, bərəndə-bərəndə vardır. Mən nə verirəm, nə alıram. Əhəmiyyət məsələ budur. Bu, əgər mən hər şeyi uduzacağım, yaxşıdır ki, mən heç oynamayayım bu məsələni. Və bu plan demək olar, heç bir demək olar, elə mən də qatılmayayım, seçkilərə qatılmayayım və 120 gəlsinlər elə gəlilini seçsinlər və öz oyunlarını, Trump'la olan oyunlarını devam etsinler. Biz de tamaşaçı olaq ki, gelecekte neler olacaktı. Ama ben böyle düşünürüm ki, biz her şeyden önce dediğim kimi, sözlerimi demoları sonuçlandırabilsem, ben böyle düşünürüm ki, eğer biz eləyə bilsək, öz milli məfkurəmizə ve öz milli değerlerimizə arxalanaq ve gücümüzü daha günbəgün güçlendirək, o hoviyyət əsasında gücləndirək və öz kimliyimizi qoruyaq hər zaman, biz günbəgün güclənəcək. Bugün baxınız, görürsünüz ki, hətta bizim usulgərlər də gəlirsiniz, görürsünüz ki, Urmuda ya başqa bölgələrdə Pezeşkiyanın ətrafına yığışırlar. Biz əgər bu məfkurəni gücləndirə bilsək, İranda yaya bilsək, İranda bunun da yaymağın yolu budur ki, biz tarixi misyondan gələk danışaq. Tarixi misyonumuz nədir ki, dövlət yaradaq və millətləri qoruyaq. Hətta fasları da qorumalıyıq biz. Bu bizim tarixi, hər zaman tarixi görəvimiz və tarixi misyonumuz olubdur. Biz buna sahib olmalıyıq ki, biz səni qorumalıyıq. Sən bizi həsf etməyəcəksən. Sənin həsf etməyi, sən məni həsf edərsən, özün həsf olacaqsan. Amma mən güclənirsəm, əmin ol, səni də qoruyacağım. Hakimiyyət qurursam, səni də qoruyacağım. Səni Avropalıya ərməğan etməyəcəyim. Ya Çinli, ya Rusa ərməğan etməyəcəyim. Səni də qoruyacağım, özümü də qoruyacağım, səni də qoruyacağım. Və biz dediyim kimi, biz bu məfkurəni o zaman İranda da gücləndirə bilərik ki, biz İranda olan millətləri, kütlər olsun, bəluçlar olsun və ərəblər olsun, bunları da öz qanatımızın altına yığa bilək, ala bilək bunları və biz bizim məfkurəmiz o qədər gərək güclü ola ki, o qədər cəzzab ola ki, biz bunları cəzb eləyək. Bunları da dəf etməməklə biz tək qalacağıq və onların bir çoxu, məsələn, bir çoxu da bilmirəm, birisi ya ikisi, o millətlərin birisi ya ikisi gedəcək panfarsizm cibhəsində və onlar güclənəcəkdir. Dediyim ki, biz əgər öz milli məfkurəmizə inanaq və özümüzü, bildiyimizi qoruyaq, öz kimliyimizi qoruyaq və İranda olan millətləri də öz məfkurəmizə daxil edək, biz daha çox güclənəcəyik və bu gərgin bir məsələni, bir gərgin bir zəmanədə olan bir məsələni daha çox rahatcasını aşıracaq. Bundan sonrası planları bilmirik, nələr olacaqdır ki, hakimiyyət nələr edəcəkdir, bunu çox kəsinliklə deyə bilmərik, pişbini də eləyə bilmərik. Sadəcə təxmin edə bilərik ki, belə olsa belə ola bilər, əgər İranda məsələn, Pezeşkiyan gəlirsə bunun hakimiyyətindən yaranan türk kimliyi də rəsmiləşsə, yəni ofisial olsa, biz çox yararlana bilərik, bizə də çox faydalı ola bilər. Bunu göz önündə alaraq demək olar, daha çox ağıllı və planlı biz bu seçkilərə qatıla bilərik. Çox sağ olun, təşəkkür edirəm. Mən hər halda sizin sözlərinizi yorumlamaq istəmirəm, amma belə anlaşıldı ki, siz yəni İrandakı nəhatların Pezeşkiyandan daha doğrusu istifadəsinin kullanmasını İrandakı türklərə yönəlik bir hərəkət görürsünüz və İrandakı türklərin bir şəkildə yəni savaş olsa və ya hər hansı bir gərginlikdə onları, yəni türkləri qullanmaq üzərinə bir kart olduğunu dəyərləndirirsiniz. Çox sağ olun, təşəkkür edirəm. Yaşayasınız, katıldınız programımıza. Programımızın vaxtı qurtulub, amma
Tabii benim suallarım var idi, devam edirdi. Mutahub, bu kadarlık indir herhalde yeterli olur. Çünkü program çok uzadığında da insanlar hövseleyip oturup bakmıyorlar. Ama herhalde ümidimiz vardı ki bunu bir daha yetirək xalqımıza ki sadece təhlillər, dərin təhlillər ehtiyacımız var idi ki, değerli dostlarımızdan, milli faallarımızdan eşidirik ve bu tahliller esasındadır ki, ne edib, ne etmememize karar vermeliyiz. Onun dışında tahlili olmayan bir halk geleceğine yönelik, öngörüsü olmayan bir halk genellikle her adım atsa yanlıştır. Yani çok az şansına, o da deyirəm, tamamen şansa bırakır ki, attım ya düz ola ya düz olmuyor. Ama təhlil ilə, öngörü ilə doğru addımlar atarsa, o zaman demək olar ki, yaxşı və faydalı olacaq. Həm öz üçün, həm xalq üçün. Təşəkkür edirəm, Nəvvab bəy. Zəhmət çəkdiniz. Buyurun, əgər vedalaşırsınızsa, buyurun. Doğrudur ki, o heç sözüm yoxdur. Sadəcə bunu deyim ki, bizim bizi kullanmaq qalıb bizim gücümüzə. Yəni biz güclənirsək, bizi heç kim kullanmayacaq. Biz eləyə bilərik başımızı sağ salamat bu demək olar bu ərəfədən sağlığını keçək. Biz dediğim gibi güclü olursak, birliğimiz, vəhdətimiz olursa heç kim bizi kullana bilməz. Çok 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 teşekkür ederim programa çağırdığınız için ve bütün xalqıma, Azerbaycan milletine, İran'da yaşayan bütün Türk milletine her zaman sağlık ve demək olar saadet arzulayıram. İnşallah o gün ola ki bizim bütün bu sıkıntılarımız ve acılarımız ve dertlerimiz ən azı bitməsə də ən azı biraz azalsın və millətimiz bir yaxşı əhvalata və yaxşı günləri də görə bilsin. Çox sağ olasınız, var olasınız. Çox sağ olun, təşəkkür edirəm. Zəhmət çəkdiniz, proqramı qatıldınız. Millətləşməmiz məsələsi və millətimiz belədir ki, çox çətin zamanları ola bilər. Amma millət olduqları için bu badirəni atlata bilərlər. Əgər millət olmasaydı, ola bilər, yəni düşüb qala bilərdi bir yerdə, amma millət olduğumuz için bu badirələri atlatarıq və fikir ixtilaflarımız da ola bilər, amma birliyimizi də qayb etməməliyik. Yəni bugün sadəcə seçim məsələsi deyil, seçimdən sonrası və bu millətləşmədir ki, biz bir-birimizlə daimən dialoqa yəni zəminimiz olması lazım, hazır olmamız lazımdır və bu dialoqların içindən demək olar ki, nə edəcəyimiz sualına çatarıq və bu söhbətlərdir, bu fikirləşmələrdir ki, bizi eləyə biləcək doğru yola və doğru işə doğru aparaq. Çox sağ olun. Hər halda siz dəyərli izləyicilərdən də təşəkkür edirəm ki, buraya qədər bizimlə bərabər idiniz. Lütfən bəyənib paylaşmayı unutmayın. Çünki bilirsiniz, yəni bizim qarşımızda olan sadəcə İran İslam Cumhuriyyəti deyil. Bir də faşist mərkəziyyətçilər vardır ki, öz medialarından kəsinliklə bizim milli faallarımızı məhrum saxlayırlar, onların səslərini yetirmələrini əngəlləyirlər. Ta doğru analizlərdən, doğru təhlillərdən bizim xalqımız genelliklə uzaqda qalsın. Uzaqda qaldıqlarında əşdə siyasiləri yarımçılıq qalsın. Yetərincə pişməsinlər, bilməsinlər nə iş görürlər. Və əslində bilmədiklərində onların zəminlərində oynasınlar. Bunlar çox önəmli bir məsələ olduğu üçün bizim medialarımıza, xalqımızdan dəstəyə ehtiyacımız vardır. Dəstək çox böyük bir dəstəkdir. Sadəcə bunları bəyənib paylaşmanız belə öz yerində bir dəstəkdir. Və bu, mən bir şəxs olaraq və bir media təmsilcisi olaraq siz əziz dostlarımızdan da gözləyirəm. Çünki hər birimizin bu vətənə, bu toprağa borcumuz vardır və bəsləndiyimiz torpaq da bizim də bəsləməmiz lazımdır və gələcək nəsillərə də axtarmamız lazımdır. Yenə də dünyanın hər yerindəsiz, sizə gözəl ləhzələr arzu edirəm, qalın sağlıcaqlar.